Salam aziz dostlar, aziz tamaşaçılar. Bu gün Hayat Aynasının programında sizə bir neçə dənə əl işləri öyrətmək istəyirəm. İnşallah ki, zindəcanlığınızda həmişə gözəllik və incəsənət özünə yer salsın. Əl işləri insanı həmişə vəcdə gətirər, insanı həmişə cavan saxlayar və zindəcanlığı gözəllədər. Bugün mən istəyirəm sizə bir dənə balaca bir gül toxuyam təhmilinə. Bu balaca gül zindəcanlığınızda sizin evinizin qəşəhliyində gözəl yer özünə aça bilər. Məsələn, bu bir dənə gül sizə bir dənə qablama altına ya istəkan altına ya aşpazxanağızda gözəllik mizlərinizin üstündə örtük olar və sizin zindəcanlığınızı rəhləndirər. Əziz dostlar, bizim evdə məmulən xanımların toxunma toxuyarlar, izafəsi qalar. Görərsən ki, hər sapdan bir yumaq qalıbdır. Biz bu yumaqları dəyərləndirə bilərik. Mənim toxuduğum əl işlərindən, hərəsindən bir az qalıb. Mən istəyirəm bu hərəsindən bir az qalmış saplardan sizə gözəl bir rumiz toxuyam. Bu mənim sapımdır. Bu da mənim təhmilim. Bir dənə düyünlə işimi başlayıram. Bu düyünü alıram milimə. Bir dənə zəncir çəkirəm. İki, üç, dörd, beş, altı. Altıncısını gətirirəm, əvvəldə vurduğum zəncirin başına bərkidirəm. Görürsünüz, burada bir sap qalıb, bir dənə də tə ilmə. Bu sapı mən belə alıram əlimə, burada bu toxuduğum zəncirin dalısında yerləşdirirəm. Sonra başlayıram buradan uzun payə deyərik biz buna. Əvvəl belə ilməyi atıram, bunun başını burada bərkidirəm, sonra dalısını toxuram. Xub, əziz dostlar, başlayırıq, bir dənə payə vurduq ikincisinə. Atdığımız zəncirin başına bir dənə atma atırıq, bunu buradan rədd edirik. İnşallah ki, hamımız bu mərhələni başarırsınız. Bunu toxuruq. Bu olur iki. Yenə bir dənə atırıq başına. Mən gözlüyümü də vırım. Üçüncüsünü toxuruq. Bəran ki, bu torbalaşmasın, bizim əlimizin işi yaxşı olsun. İki dənədən bir dənəsinin başında bir dənə zəncir atırıq. Bu oldu. Beşinci. Yenə bir zəncir. Yenə bir payə bulan. Altı. Bu yeddimincisi. Biz 6 dənə zəncir vurub başını bir-birinə bərkitmişdik. Bunun içinə 12 dənə payəyi boland vururuq. Havasız olsun, sayın 4, 6, 8, 9, 10, 11,
12-cisini də toxuyandan sonra bu başdakı başlamışdıq, əvvəl payəni vurmuşduq. Bunun başını, bunun başına bir dənə qısa payə ilə vəsl edirik. Əvvəlki payə boləndimizi biraz çiptər toxuruq. Niyə? Çünki biz istəyirik bizim gülümüzün yarpaqları qəşək hilal olsun. İkincisini biraz ondan ucatər vırırıq. Bu sapları nə qədər çəksən yuxarıya, sənin payələrin ucu olacaqdır. Bunların içindən biz 7 dənə payı boləndi vıracaq. 3, bu da 4, 5-cisini, 6-cisini və sonuncusunu biraz qısa tər vırarıq. Nə cür qısa vırarıq? Buradan sapı bu halətdə çəkərik, bu biraz cəmləşər. Bunu gətiririk, o vurduğumuz zəncirənin başında vəsl edirik. Görürsünüz dostlar, burada bizə bir dənə gül yarpağı hilal şəklində ələvə gəldi. Bu öyrətdiyimiz işin bəqiyəsini, qalanını gələn proqramda inşallah sizə öyrədəcəyik. Sağ qalın, salamat yaşayın.